Salam uşaqlar, bu gün 13 iyul 2025-ci ildə qəbul imtahanı suallarının birinci qrup üçün ikinci cəhdi suallarının izahına baxaq. Deməli, burada onlayn və yəni dərslər üçün əlaqə nömrəsi yazmışam. Burada yəni dərslərimiz həm onlayn şəklində, həm canlı keçirilir. Deməli, başladıq suallarımıza. Baxaq nə deyir burada. Deməli, qarışıq verilir bizə, x-i müəyyən edin deyir. Biz bu deməli müxtəlif cinsli və eyni cinsli qarışıqların ayrılma üsullarından salınan sadə bir sualdır. Biz bilirik ki, etanol spirtdir, suda həll olur. Suda həll olurkən eyni cinsli qarışıq əmələ gəlir, yəni homogen qarışıq əmələ gəlir. Homogen qarışıqlarında əgər maye-mayədə həll olursa, biz distillə üsulu ilə ayırırıq. Yəni, bu sual sadədir. İkinci sual nədir? İkinci sualımız deməli oksidləşmə reduksiya reaksiyalarına aid tənlikdə, həm də burada xlorun qələvi məhluli reaksiya məhsullarıdır T temperaturunda. Reaksiyanı bizə verir. Biz burada sadəcə oksidləşdirici və reduksiya ediciləri analiz etməlikdə hansı sualın düzgün yanlış olduğunu müəyyən etməliyik. İkinci sualımızı burada yazaq. Deməli, yazaq kalium olur ki, üzərinə gəldik kalium hidroksid alınır, deməli, kalium xlorid, üzərinə gəldik kalium xlor, O3, bir də üzərinə gəldik su. Deməli, burada sıfırdan keçib xlor -1-ə, bir də deməli müsbət 5-ə. Oksidləşmə dərəcələrində tapılma qaydalarını bilirsiniz də uşaqlar. Bunları da yazmağa gərək yoxdur. Burada xlor həm öz-özünə oksidləşdiricidir, yəni həm özünə elektron verir, həm də qəbul edir. Bunları göstərək. 2 xlor sıfırdan keçir. 2 xlor -1-ə. Xlor sıfırdan keçir. Xlor müsbət 3-ə. Daha doğrusu müsbət 5-ə. İkilərimizi də yazsaq. Burada, deməli, burada 2 elektron qəbul edir. Burada 10 elektron deməli verdi. Burada da 2, deməli 10, 1, 5, deməli 5, 1. Deməli, burada tapdığımız 5-i biz laf əmsallaşdıraq da. Deməli, əmsallaşdırıqsa biz 5-i deməli reaksiyanın sağ tərəfinə yazaq. Çünki burada əmsallaşmadan söhbət gedir. Yox, vaxtımız geçsin deyə laf. Yazaq da burada bizə, çünki bizə verib bu 5-i bura, 3 bura, 3-də 2-nin 6, 5 xlor, kaliumsa, kaliumə də onda 5 qoysaq. Xax, düz oldu mu uşaqlar? 3-də 2-nin 6, 2-də 5 qaldı, 5-də 3-nin 15. Deməli, bunu sadəcə burada vaxt ikisidir. Gəlin, burada əmsallarımızı pozaq. Vaxtımız gedirik. Burada, ancaq biz burada elektron oksidləşmə reduksiya proseslərini analiz etməliyik. Biz bilirik ki, elektronun, bax, birinci qeyd etdiyimiz burada deməli proses elektronun alınması prosesidir. İkinci prosesimiz isə elektron verilməsi prosesi. Elektronun deməli alınması prosesi də xlor burada elektron qəbul edirsə, oksidləşdirici, yəni birinci reduksiya prosesidir, ikinci oksidləşmə prosesidir. İndi burada baxaq, xlor həm oksidləşdirici, həm reduksiya edicidir. Bu düzgün fikirdir. Kalium xlorid oksidləşmə məhsuludur. Kalium xlorid oksidləşmə burada məhsulu yox, reduksiya məhsuludur. Çünki baxın burada xlor belə deyək, sıfırdan gəlib -1-də burada oksidləşmə dərəcəsinin azalması istiqamətində gedib, yəni elektron burada qəbul edib. Elektron qəbul edilməsi də reduksiya prosesidir. Burada alınan bu xlor keçib kalium xloridin tərkibində də deməli alınan burada məhsul oksidləşmə məhsulu yox, reduksiya məhsuludur. Ona görə burada 2 səhvdir. Kalium xlorid reduksiya edicidir. Kalium xlorid orada məhsuldur. Özü də oksidləşmə üzr istəyirəm, oksidləşmə məhsuludur. Yəni oksidləşmə prosesinin əsasında fikir vermək bu xlor deyək də kalium xloridin tərkibindədir. Ona görə də burada kalium xlori reduksiya edici deyil, səhv fikirdir. Bizdə düzgün fikirləri soruşur. Yalnız bir variantı, D variantı. Keçdik deməli
4-cü sualda hansı reaksiya nəticəsində alınan maddələr hər ikisi natrium hidroksid məhlulu reaksiyaya daxil olur? Biz burada reaksiyalar üzərində yazaq, vaxt getməsin. Deməli, baxırıq ki, N2 amoniakın yanma tənliyi üstünə gəldik su. Deməli, kalsium karbonat parçalanır, kalsium oksid üstünə gəldi, CO2. Magnezium hidroksid, deməli, magnezium oksid üzərinə gəl. Üzərinə gəl, deməli, su. Hidrogen sulfidin yanma tənliyində də SO2 üzərinə gəldik. Deməli, H2O. Piritin yanma tənliyində də biz bilirik ki, ferum, deməli, 2O3. Üzr istəyirəm. Ferum 2O3 üzərinə gəldik. SO2. Burada hər iki baxanda, analiz eləyəndə, deməli, A variantı getdi, B variantı deyil, C variantında. Çünki natrium hidroksid məhlulu, hər ikisinin natrium hidroksid məhlulu reaksiyasına girməsi üçün o maddə amfiterik daşımalıdır da. Baxırıq ki, burada ancaq dəmir burada 3 hidroksiddir, amfiterik daşıyan. Çünki onun həm natrium hidroksid ilə reaksiyası vardır. Burada həm də SO2 də turşu olur. Hər ikisini deyir də, hər ikisini dediyi üçün. SO2 də burada, belə deyək, turşu oksidi olduğu üçün qələvi ilə məhlul ilə reaksiyası vardır. Ona görə bizim cavabımız Y variantı. Burada baxırıq ki, bizə XY maddələrin verib, sadəcə reaksiyanı bizə, deməli, məhlulda təsvir edib də. Burada ayrılan, reaksiya daxil olan maddə X-dir. Yəni, X üstəcə Y reaksiyasıdır. Yəni, bunu da bax, qeyd etsək burada. Yəni, X üzərinə Y. Orada Y-in suda məhlulu alınır. Bir dənə də maddəmiz CO2 qaz şəklində ayrılır. Biz bax, bu CO2-yə girək, çözəcəyik ki, orada hansı maddə reaksiya daxil olur. Natrium xlorid üstəcə kalium karbonat bir reaksiya getməz. Niyə? Çünki duz üstəcə duz o zaman reaksiya gedir ki, burada natrium xlorid də həll olan olsun, kalium karbonat da həll olsun, alınan maddələrdən biri çöküntü olsun. Bir reaksiya mümkün deyil. Kalium nitrat yenə üstəcə natrium karbonat reaksiyası getmir. Çünki orada məhsulu yazsaq da üstünə alınmalıdır. Bax, fikir verin. Kalium karbonat, bir də alınmalıdır natrium nitrat. Burada bunların heç biri çöküntü deyil. Yenə deyirik, duz üstəcə duz o zaman reaksiya gedir ki, orada çöküntü alında maddələr alınsın. Ona görə bu reaksiya da səhvdir. Hidrogen xlorid üstəcə kalium karbonatda, bax, burada CO2 ayrıla bilər. Yenə xatırlayırıq ki, turşu üstəcə duz o zaman reaksiya daxil olur ki, öndə duran turşu, aktiv turşu, fəal turşu, ondan sonraki turşunu onu duz məhlulundan sıxışdırsın, çıxartsın. Biz yenə turşuların fəallik sırasındakı qaydanı xatırlasaq, bax, yazsaq ki, burada hidrogen xlorid üzərinə kalium karbonat alınır, deməli, kalium xlorid üzərinə CO2, üzərinə su. Baxın, burada CO2 qabdan ayrıldı, qaz şəklində qabdan ayrılır. X bizim maddəmiz də burada, deməli, kalium nitratdır. Natrium karbonatda suda, Y-in suda məhlulu da orada. Daha doğrusu kalium xlorid, kalium xlorid Y-in suda məhluludur. Yəni, X maddəmiz bizim, belə deyək, yazaq da, X maddəmiz H xlordur, daha doğrusu qarışdırdım, uşaqlardan balaca yazılıb. X maddəmiz H xlordur, kalium 2 karbonatda, orada bizim Y-də suyu da məhlulumuzdur. Əslində, Y-in suda məhlulu deyəndə o reaksiya daxil olur. Burada kalium xlorid H2O-nu götürür uşaqlar. Çünki kalium xlorid suda həll olur da, həll olub, belə deyək, məhlula qarışır. Onu nəzərdə tutur yəqin ki. Çünki reaksiya gedir də burada. Deməli, burada uyğun variantımız C-dir. Burada yenə kalsium karbonat üstəcə kalium karbonat reaksiya getmir. Çünki heç əlaqə yoxdur, biri çöküntü, hər ikisi eyni, belə deyək, anion daşıyır. Yenə Y variantında kalium karbonat üstəcə kalsium karbonat, sadəcə burada yerlərini dəyişiblər. Yəni, burada da əlaqə
Heç yoxdur yəni cavabına. 5-ci sualda nə deyir bizə? Qəlbi metan xlorid turşusu ilə verib reaksiyası. Burada da məhsulların reaksiyaya daxil olan maddənin qrafiklərini verib. Sadəcə orada bizə reaksiyaya daxil olan maddələrin kütləsini qrafiklə təsvir edib. Yenə bir dənə qəlbi metal yazaq. Sxem göstərək də deməli xlorid turşusu ilə reaksiya məhsulunu yazsaq. Üzərinə gəldik. Hidrogen. Burada deməli əmsallar atsaq. 2. İndi burada nə edə bilərik? Burada sadəcə deməli kütlə verib, mol verib. Yox, hidrogeni mol verib. Sonra bunun üzərinə mol yazaq. 0,7 mol hidrogen ayrılıb burada. Burada da deyir ki, deməli 12 qram metal götürüblər. 2,2 qrama düşüb də orada artıq qalan miqdarı göstərir. Ona görə biz 12-dən 2,2-ni çıxaq. Deməli 12 çıxılsın. 2,2 bərabərdir 9,8. Burada baxırıq ki 0,7 mol ayrılanda 9,8 qram metal reaksiyaya daxil olursa, reaksiyaya daxil olan metalın da biz belə deyək də kütləsini x ilə ifadə etsək, burada x bərabərdir. Yaza bilərik ki 5,8 vurulsun 1. Bölünsün 0,7'ye. 5,8. Daha doğrusu 9,8'e uşaqlar. Şöyle sayın orada. Bax, 9,8'dir. 9,8 vurduq. Deməli 9,8'i də 0,7'ye böləndə 0,7'ye bölsək, əgər biz bunu 9'dan deməli 10,8 bölünsün 0,7 14. Əslində burada vergülləri atıb elə birbaşa da bölə bilərik. 14. Deməli burada belə deyək də metalın kütləsidir bu 14. Tapdığımız bu 14 qram. İndi axı orada 2 də verilib. 2 də verildiyi üçün biz burada emiri tapmaq istəyiriksə, belə deyək də kütləni bölməyi nüyə. Belə bir düstur ağlımıza gəlir. 7-ci sinifdə var o düstur. Deməli 14'ü də böldük 2'ye bərabərdir 7. Deməli bu metalın ayerin deyir də nisbi atom kütləsi ayer metal bərabərdir 7. 7 cavabımız Y variantı. Sonra növbəti sual deməli gəlir deməli. Nə deyir? Deyir burada benzol verib bizə. Benzolun X mol H ilə reaksiyasından baxırıq ki, tsikli heksan alır. Biz bilirik ki, aromatik karbohidrogenlərdə bu cür əgər nüvə yazılmırsa, bunun ətrafında karbon H2, karbon H2, karbon H2, karbon H2, yəni 6 dənə karbon H2'dir. Bunu da yəni alınan məhsulun ümumi formulu da yazsaq, bu C2, daha doğrusu karbon 6, H, deməli 14'dür. Yəni benzolun üzərinə uzun sözün qıssası H6 3 mol. Biz belə deyək də 3 mol hidrogen qoysaq, bu keçir tsikli heksana. Karbon 6, deməli 3'də burada 2 6. Əslində bu tsikli heksanda karbon 6 aşağıdır. Üzr istəyirəm uşaqlar, mən heksan yazdım. Siklik birləşmədir bu. Bu keçir karbon 6 H12'ye. Çünki arenlərin, aromatik karbohidrogenlərin ümumi formulu belə deyə yazırdıq da hidrogen 2 minus 6. 6 təkini deməli benzol aromatik karbohidrogenlərdən keçəndə siklik birləşmələrin ümumi quruluşunda 2 kimi göstəririk. Çünki o birinci yazdığım arenlərin ümumi formuluydu. Burada sadəcə x müəyyən edim, molu istəyirsə Y variantı. Burada 3. Sonra polokondensləşmə reaksiyasının tənliyini, sxemini göstərdin. Demək, polokondensləşmə reaksiyaları o reaksiyalardır ki, orada iri molekullu birləşmə alınır. Polimerləşmə reaksiyalarında da iri molekullu birləşmə alınır.
Burada bir variant tereftal turşusu ilə deməli birli spirtin reaksiyası burada alına bilməz. Yenə burada turşu üstəcə spirt, yenə burada alına bilməz mürəkkəb efirə keçəcək. Yenə bu variantda vinil xlordin polimerləşməsi də alına bilməz. Yenə burada polimerləşmə reaksiyasıdır da burada da. Çünki burada da deməli polikondensləşmə reaksiyalarına, polimerləşmə reaksiyaları necə seçirik? Polimerləşmə reaksiyalarında heç vaxt uşaqlar su alınmır. Amma polikondensləşmə reaksiyasında həmişə su alınır. Biz də fenolla formaldehid bilirik ki, həm polimerləşmə reaksiyasına daxil olur, həm də polikondensləşmə reaksiyasına daxil olur da. Bunu təzə aldehidi keçənlər təzə keçmişdə bu reaksiyanı özdə. Ona görə burada A variantıdır cavab. Sonra verib burada turşu üstəcə əsas, yenə ikincidə əsas 2 dənə turşu, 3-də də 2 turşu əsas. Bunları eyni həcmdə, eyni molar qatlıqda verilib. Bu məhlullar qarşıdırlıqda hansılarda mühit neytraldır? Bu maddələri qarışdırsaq hamısını, yəni 1, 2, 3-ü hamısında reaksiya gedəcək də. Birincidə məhsul alınacaq. Yenə məhsulu yazaq da, asetat turşusu üçün natrium H3 gəlsək biz. Burada duzumuz bizim olacaq karbon H3, COO, natrium. 2-də yenə barium H-ni H xlor nitrat turşusuna qarışdırsa, orada 2 duzu alınacaq. Barium həm xlorid, həm barium xlorid alınacaq, həm barium nitrat. Bax, burada da yenə xlorid turşusunun kalium H-ni məhsulu bilirik ki, kalium xloriddir. Bax, burada bu duzun hər iki tərəfi, deməli bu tərəfində zəif turşu var, asetat turşusu. Bu tərəfində güclü qələvi var. Deməli, onda burada hamısında mühit neytraldır deyir, burada mühit neytral deyir, burada qələvi mühitdir. Bax, qələvi. Deməli, biz duzu analiz edirik də, bir tərəfi güclü, hansı tərəf güclüdürsə ona uyğun götürürük. Yenə burada analiz etsək, bax, yenə hər iki tərəf güclüdür. Bax, yenə barium OH-dan ibarətdir. Burada da H xlorun reaksiya içindən alınıb da bu, belə deyək, barium OH üzərinə gəl. Deməli, barium H nitrat turşusu. Bax, burada mühit neytraldır. Çünki hər iki tərəf güclüdür. Barium OH da güclü əsasdır. Xlorid turşusu da deməli qüvvətli turşudur. Hər iki tərəf qüvvətli olanda biz bilirik ki, mühiti neytral götürürük. Ona görə bizim bu cavabımıza mühit neytral deyirsə uyğundur. Yenə H xlorda da hər iki tərəf biz belə kalium OH-dır. Bir tərəfində də hidrogen xloriddir. Yəni bunu bu cür yazırıq da, yəni kalium hidroksinin xlorid turşusunun qarışığından bu düz əmələ gəlir də. Yenə burada mühit neytraldır. Biz götürə bilərik. Burada deməli birincidə qələvi mühit, ikincidə neytral deyirsə, deməli variantlarımız 2, 3, Y variantı. Bir də baxaq sonra 9-da nə deyir bizə? Deməli burada termə kimyəvi tənlik verilib. Yazaq bunu da. Deməli 2. Bunu deməli burada verməyək. 2 H2 üzərinə gəldik. Suyun alınma tənliyidir. 2 H2O üzərinə gəl 572 kilojoule. Bu kimyəvi reaksiyanın suyu termə kimyəvi tənliyini göstəriblər burada. İndi biz hansı fikir yanlışdır, düzdür baxaq. Demək, Q bərabərdir, burada verib Q bərabərdir 572 kilojoule. Analiz edək suallar. Suyun əmələ gəlmə istiliyi 286-dır. Biz bilirik ki, orada kimya istilik effektini biz Q-yu onda 2-yə bölürük də. Bax, alınan maddənin əmsalına bölsək, 572-ni böldü 2-yə bərabərdir 286. 20. 286. 2-də 6-nın 2, 2-də 8-in 286 edir.
Deməli, 1 düzgün fikirdir. Reaksiya istilik effekt 386-dır. Bu xeyir səhvdir. 572-dir. Hidrogen yanma istiliyi 286-dır. Yenə burada 572-ni 2-yə bölsək, hidrogen yanma istiliyinin 286 kilojol mol olduğunu tapa bilərik. Eyni hesablamadır. Suyun parçalanma reaksiyasının istilik effekti -572. Çünki biz bu reaksiyanı tərs yazsaq, yəni bu cür yazsaq, bax, 2 mol su parçalanır, 2H2 üzərinə gəl. O ki, burada parçalanma reaksiyalarında mənfi olur. Yəni burada istilik ayrılır, yox, udulur. Ona görə mənfi yazılacaq. Ona görə burada 4 səhvdir. Bizdə düzləri istəyir. Hansı ifadə doğrudur? 1-3 variantı, B variantı. Deməli, burada baxaq nə deyir. Dəmir 3 sulfatın parçalanma tənliyini verir. Ferum 2, SO4 parçalanır. Deməli, burada dəmir 3-dürsə, onda bunun ferum 2 o 3 əmələ gələcək. SO4 gördüyümüz üçün, bax, SO4 burada mütləq SO3-dür ayrılan. Sulfat turşusunda SO3-də su yazmıyor, H2SO4. Bax, onun duzlarda parçalanında SO2 ayrılır. Suallara baxaq. Reaksiya oksidaşmə reduksiya reaksiyasıdır. Baxanda SO3-də müsbət 6, müsbət 6. Xeyr, burada heç birin oksidaşmə dərəcəsi dəyişmir. Deməli, sonra nə deyir? XSO2-dir. Xeyr, XSO3-dir. X sulfat turşusudur. Xeyr. Kükürt atomu reduksiya səhvdir. X qələvlə reaksiya daxil olur. Biz bilirik ki, turşu oksidlərinin qələvi ilə reaksiyası vardır. Bu da bilirik ki, 1 molun 1 mola nisbətində biz götürsək, burada natrium H, SO3 turş duzu alınır. Əgər burada biz bunu 2 qəbul etsək, 2 natrium OH yazsaq, bu qəbula gedən uşaqlar üçün təkrar etmək kimi olur. Natrium 2, SO4 üzərinə su alınacaq. Deməli, burada bizdə nə deyir? Düzgün fikir istəyirsə, Y variantı. Sonra keçdik. 11-ci sualda nə deyir? Burada reaksiyaları şəkil vasitəsilə, yəni biz sadəcə reaksiyasının gedini burada götürmüş kolba verib, bu reaksiyanı sadəcə maddələri də yazıb da biz bunu çözə bilərik. Bax, birinci buradan yola çıxaq. Baxın, dəmirin üstə H-xlor burada əlavə eləyib də. Deməli, orada bir dənə qaz ayrılacaq, X qazı. Burada ayrılan qaz X-in reaksiyanı yazaq. Dəmir üzərinə H-xlor, bax, alınır, dəmir 2 xlorid üzərinə H2. Yine burada əmsallaşma aparaq, 2, deməli. Sonra da baxın, bu 7-ci sinifdə laboratoriyada oksigen alınma üsuludur. Kalium permanganatın parçalanma tənliyidir. Kalium mangan O4, bax, parçalanır. Kalium 2 mangan O4 üzərinə mangan O2 üzərinə O2. Yəni burada ayrılan qazlar budur. Deməli, burada O2 ayrılan qazdır. Bunu 7. Deməli, Y burada qeyd edək. Deməli, bu X-dir, bu da Y qazıdır. İndi nə deyir? X2, Y2 tam reaksiya daxil olub 7 mol, 3 mol Y2 ilə ilkin maddələrin birindən neçə mol artıq qalar? Reaksiya tənliyini yazaq biz. Burada H2 üstünə O2 alındı. 2 mol su. İndi biz baxırıq ki, əmsalan 2 mol, burada 1 moluna reaksiya daxil olub da. Burada deyir 7 mol. X-i götürüblər. X, yəni hidrogeni. Burada neçə mol? 3 moluna reaksiya daxil olub. İndi baxın uşaqlar, burada bu 3 var, 3 dəfə artıb. 2-ni də burada 3 dəfə artıqsaq, burada 6 mol istifadə olunacaq da, sərf olunacaq. 1 mol, burada hidrogen qazı da artıq qalacaq. Yəni, belə deyək də, kütlərin nisbəti qanunu tətbiq eləyir. Bax, bir dəfə deyirəm. Burada baxırıq ki, oksigen 1 molu, biri 3-ə vurmuşuq da, 3 dəfə artıb. 2-ni də orada 3 dəfə artırmalıyıq da. Bu da 6 mol. Yəni, 2-nin birə nisbəti götürəndə mən mütləq 3 mol O2 götürməliyəm, 6 mol da hidrogen götürməliyəm. Burada sadəcə biz 7 burada götürüləndi. Bax, 7, H2 burada belə deyək də, başlanğıc maddədir. 6 burada sərf olunandır.
sərf olunan. Artıq qalan da maddəmiz bax bir dənə hidrogendir. Bu da artıq. Yəni sərf olunmadı. Demək artıq qalan maddəmiz burada deyir bizə, artıq qalar A variantı. İndi burada 12-ci sualda nə deyir? Baxırıq ki, bizə sirkə aldehidi verib, hidrogenləşməsini yazıb. Hansı maddə alınır? Biz bilirdik ki, aldehidlər mənası hidrogen çıxartılmış spirt deməkdir. Deməli, mən aldehidin üzərinə hidrogen qoysam, mütləq spirt alacam. İndi hansı spirti alacaq? Onu da biz o qaydanı da öyrətmişdim sizə. Deməli, burada yazırıq. Bax, sirkə aldehidi. Böyle biz bu tərəfi birbaşa keçirin karbon H2OH-a. Bax bunu aldehid qrupunu karbon H100, bax fikir verin karbon H2 OH. Bax fikrin aldehidi ilə birbaşa keçirdik. Orada metilin OH. Yəni bunu belə əzbərləsəz kifayət edir. İndi bəzi müəllimlər verir burada hidrogenin biri nə bilim bura keçir, ora keçir, o biraz çətin yadda qalır. Bu da biz bilir ki, burada 2 karbon atomu görürsə, bu etil spirtidir də. Bu karbon 2, H5, OH, bir atomlu spirt, etil spirti variantımız var. Sonra doymuş alifatik keton verib bizə. Nə deyir bu? Homoloji sırada yeri 3-cüdür. Biz bilirik ki, bu asetondur da, yox, 3-cü deyirik. Nömrəsi 3 olan deyil, homoloji sırada. Deməli, karbon 3 olanda biz bilirik ki, ümumi formularında yazaq ketonların. Bu birinci yerdədir. Karbon 4 olsa ikinci yerdədir. Karbon sayı 5 olsa üçüncü yerdə. Bax, şərt 3-dür orada. Üçüncü yerdə də nömrəsi olanı yazsa karbon 5, H10, oksigendir. Deməli, burada nə deyir bizə? Baxaq, diqqətli. İkisi müəyyən. Molekulunda karbon atomlarının sayı. Hadi karbon atomlarının sayı deyirsə biz burada tapdıq da 5'dir. Cavab B variantı. 14 nə deyir? Burada karbohidrogenlər verib bizə. Alkenlərdir. En şəkilçisi ilə qutarır hamısı. Burada molekulun orbital örtülməsində əmələcən rabitələrin sayı deyir. Uşaqlar bunu biraz bunların şaxa quruluşlarına belə gözümüzdə canlandırsaq, burada cavab 2 metil propendir. Yəni bunu əgər qəbulda bu uşaqlar digər variant bunların hamısını yazı quruluşları üstündə sp2, sp3-ləri sayılarını saymaqdır. Yəni bu ancaq yazmalısınız da belə. İndi bax bunu 2 metil propeni yazaq. Cavab burada 2 metil propen. Karbon. Deməli 2 metil propen. Karbon H2. 2 metil propen deyirsə karbon H3. Bax burada yazsaq sp2, sp2, sp3, sp3. Bax burada uşaqlar sp2, sp2 bir dənədir. Bax burada lap işarəni də vururam qırmızı. Bax budur, bax sp2, sp2 bir dənədir. Sonra deyir ki sp3, sp2. sp3, sp2 deyirsə, bax deməli biz dedik ki bu 3'dür da sp2, sp3. Bax bu rabitədir karbon arasında olur. Demək sp2s deyirsə burada bu sp2s bu hidrogen atomlarının sayı qədərdir, 2'dir. Ona görə burada variantlarımız oldu. 1, 2, 2. Yəni bu verilən burada şərtlərə uyğun variant C-dir. Yəni digərlərinə də baxaq. İzah etsin o. Yaxşıdır. 2-3 dimetil buteni yazırıq uşaqlar. Bax birinci buteni yazaq. Belə bunu butenə pozaq. Keçək qarıya. 2-3 dimetil buten 2. Buten 2'ni yazaq. Deməli burada deyir 2-3 dimetil deyirsə, yenə burada bir dənə hidrogen atomu silirik. Buradan da bax əvəzləmə aparırıq. Karbon H3. Bu 2-3 dimetil nömrələnməni də aparsaq, baxın uşaqlar 1, 2, 3, 4. Demək 2-3 dimetil budur. 3 metil penten 2. Penten 2'ni yazaq onda.
Burada da yemək nömrələmə aparsaq 1, 2, 3, 4, 5. Bu da yenə 3 metil penten deyirsə, 3-dən yenə buradan birini əvəz edək metilinə. 2 metil propen yazdıq. Propende karbonaj 2, karbonaj 3. Bu da propen. Sonra 2 metil buten 2. Deməli buten 2-ni yazaq. Karbonaj 2, karbonaj 3. Demək 2-dən radikal deyirsə, yenə burada H-ın birini sildik. Siz uşaqlar necə müəlliməz öyrədi, bu qaydada başa düşməyə çalışın. Bunu deməli bunların yazılış qaydasını deyirəm. Sonra 2 metil buten 2, bax nömrələməni də aparsaq 1, 2, 3, 4. Yenə hamısını nömrələdik. İndi bax burada baxsaq, bütün diqqətlə analiz etsək. Bax burada sp2, sp2 rabitələrini bax qoysaq lap. Deməli burada bax. Demək sp2 burdadır, karbon atomundadır. Bu karbonda sp3-dür, sp3, sp3, sp3-dür. Bax burada analiz etsək, deməli sp3, sp3 rabitələrin sayı elə burada 3 dənədir. Burada sp3 rabitələrin sayı sp2 deməli orada karbon arasındadır da rabitələrimiz. Orada sp2 deyirsə, 2 də sp2 s deyirsə, bax buradadır sp2s rabitələrin sayı 2 dənədir. Demək sp3 bax sp3 hamısını yazsaq vaxt gedir. sp3s rabitələrin sayı deyirsə, biz hidrogenləri bax başa düşürük. Bax bunların sayını götürürük. Bunlar hamısı keçirilib də uşaqlar. Bunlar yəqin ki başa düşürsünüz. Yəni burada bizim uyumu var. Öncə CD video uzun olacaq, digərlərini desəm. Keçək. Ora nədir? 2 mol mis nitratın parçalanmasını əmələ gələn qaz qarışığında ən yüngül qazın molsun. Demək, mis 2 nitratın tənliyini yazaq burada. Deməli, alınır mis oksid üzərinəcə. NO2 üzərinəcə O2. Demək, əmsallaşmanı aparsaq 2, 2, 4, 4 də 2, 8, 2, 10, 10, 2 də 3, 6, 6 da 2, 12 düz oldu mu? 8, 10, 12. İndi burada 2 mol mis parçalanması nəzəriyyə ilə praktika üst-üstə düşdü də ən yüngül qazın mol. Deməli, burada qaz qarışığımız budur da. Deməli, bunun emeri 32-dir. Bunda azot 14, 16. Deməli, 2 də 32, 32 ilə də 14, bu 46 eləyir. Ən yüngül qazımız burada oksigendir. Onun nə istəyir? Qazın mol sayını faizlə. Faizlə deyirsə, deməli, burada dedik ki, 4 mol budur. Bunları pozaq, moluna yazaq. 4 mol. O2 var. 1 mol da bizim oksigenimiz var burada. İndi 4 ilə 1'i topladıq. 5 mol. Qaz qarışığımız oldu. Bu 100%-dirsə, ən yüngül qaz oksigendir də, onu da 1 molla ifadə edib x%. Deməli, x-imiz də bərabərdir 20-yə. Çünki baxırdıq burada 5, belə deyək, 5 dəfə kiçilib, 100-ü də 5 dəfə kiçilsə, x-in 20 olduğunu taparıq. 20 baxaq, 20-dir variantı. 20% doymuş məhlulu hazırlamaq üçün 40 qram yazıb tuzu neçə qram suda həll etmək lazımdır. Biz bilirik ki, məhlullarda omega bərabərdir. Həll olan maddə bölünsün məhlulun kütləsi vurulsun 100. Bax, bu düsturu tətbiq edək. İndi omeganı tapıblar 20-dir. Burada 40 qram duzu neçə qram suda həll etmək lazımdır. Həll olan maddəmiz 40-dır. Məhlulun da ümumi kütləsi həll olan maddə üstəcə sudur da. Həll olan maddə 40-dır, onda 40 üstəcə 200 vuraq 100%. Bax, bu tənliyi tətbiq etsək, 40 bölünsün 40 üstəcə 200. 100-ü də 20-yə bölsək orada. Daha doğrusu 20-ni 100-ə bölsək 1, ixtisar da getsə 5. Çünki burada ixtisar gedəcək də 1, 100-ü də 20-yə 5. Burada da yenə çarpaz üsul tətbiq eləyək. 40 üstəcə 200 bərabər 5-i 40-a vurdum. 200. 200-dən də burada 40 çıxsaq 160. Deməli, burada neçə suyun kütləsini tapdıq da biz 160 suyun kütləsidir. Yəni, bax, bu ikisi tapdıq. Cavab deməli bir variantı. Sonra deməli
17-də nə deyir? Turşular bizə verib. H xlor, H yodid, H bromid. Bax, fikir verin, bunların kütləsi eyni qram verir. Bir də burada turşular reaksiya daxil olan amonyakın kütləsini M1, M2, M3-nə ifadə edib. Burada emirlərə baxaq, 36 nöqtə, bunun emiri 36.5-dir. Yod neçədir orada? 128-dir. Brom neçədir? 81-dir. Bax, burada bunların kütləsini eyni kütləyə gətirək. Gəlin, elə hamısına biz 128 verək. 128, bax, 128. Bunun amonyakla reaksiyasına bir dənə nümunə yazaq, bax. NH3-C tutaq ki, H xlor yazırıq, alınır, birləşmə reaksiyası da heç bir əmsal düşmür. Baxırıq ki, bunların 1 moldan, deməli, 128 yodla, bax, 128 birin birə nisbətidir də, elə burada nü bərabərdir, elə bir M-ə bölürük, verilən kütləni, biri kütlədir, biri emirdir, axı, birinci yazdıqlarımız emirlərdir. Bölsəm 128 bölünsün 128 bərabərdir 1 mol çıxacaq. Deməli, buna 1 mol amonyak, belə deyək də, sərf olunacaq. 1 NH3, lap, belə deyək də, moluna tətbiq eləyək ki, 17 ilə tətbiq eləsək, 10 emir ilə biraz uzun olacaq. Buna 1 mol. Fikir verin, 128-ə 1 oldu 81 ilə götürək. 1 oldu 36.5 ilə. Yəni, bir yerdə 128-i 1 oldu 36.5-ə böləsən. Baxın, 128-i 36.5-ə böləsən. Bunda nü3 yazaq. Burada nü3. Bir yerdə də 128-i böləsən 81-ə. Burada elə bir kəsirləri müqayisə eləyir də. 128 81-ə hansı kəsir böyük olar, daha böyük olsa, deməli, burada 1 mol özünə birləşsə, burada hardasa özünə, elə deyək də, 1,2 mol birləşdirər. Burada hardasa 1,5 mol birləşdirər. Sadəcə bunları da elə bir kütləyə çevirməyək də, bunu M1, M2 işarə etsə, bunu da M3 işarə etsə, müqayisə etsə bunları, hansından böyükdür? Onda yaza bilərik ki, hansı variantı deməli, götürə bilərik. Kiçik verib. Onda 1,5 böyükdür. 1,10 belə yazaq da, onda M1 böyükdür. 1,2-dən M3-dən, o da böyükdür M2-dən. Baxırıq hansı variantdır. M1 böyükdür, M3, M2. Bax, bu variantdır. Çünki burada molla ifadə elədik. Olsun da yanında kütləyə onu çevirmək nəyə lazımdır ki? Çünki ən rahat yolu bunu budur. Sonra deməli nə deyir bizə? SO2 verib, amonyak verib. Uşaqlar diqqətli olun. Bu karbamidə alınma tənliyi deyil. Bu hər il qəbula düşür bu sualın cüvü. Bu reaksiyanı bu reaksiyada məsələlər çıxan məsələlər çox düşür də. Reaksiyanı dəqiq öyrənilən əmsalları zadı orada. Deməli yazaq burada CO2 üzərinə gəldik. NH3 alınır. CO NH2 2 dəfə, bir də su alınır. Burada da əmsalları qoysa 2-də 2, 4. Deməli, neçə edir onda? Əmsalı səhv etmirəmsə neçə idi? 19-cu sual idi. Deməli, 2-də 2, 4. Deməli, 4 düşürsə, səhv etmirəm, burada 4 düşür. Bir də baxaq. Yox, 2 düşür, 2. 2 NH3 düşür burada. Bax, hidrogenləri 6-sı burada, 2-də 2, 4, 6-da bu CO-dur. Bunun yazılışına fikir verin. Sonra nə istəyir burada? 22,4 verilib, alınan karbamidin kütləsi verilib. Biz baxırıq ki, 60 alınında 22,4-ə 44,8-dir. Burada da 60 qram əmələ gəlib də 15 qram əmələ gəlsə, 60 baxırıq, 14 dəfə kiçilibsə, burada 11,2 reaksiya daxil olacaq. Burada da 5,6. İndi baxaq nə istəyir bizdə. Yəni 15 qram əmələ gələndə NH üçün burada həcmini istəyirsə 11,2 baxırıq C variantı. Bax, fikir verin, burada da hər iki tərəfi biz buranı da hamısını deyə bilir ki, 4-ə böldük də, tənasüb qurmağa heç gərək yoxdur.
Sonra hansı reaksiyada mis hidroksidi alınır? Mis hidroksidin alınması ilə bir reaksiya getmir, pasiv metan suyu ilə reaksiyası yoxdur. Burada alüminium hidroksid həllol belə də çöküntü kimi baxırıq. Yəni burada da reaksiya getmir. Pasiv metalın oksigen suyu ilə reaksiyası yoxdur. Birli spirtlərində deməli birli spirtlərin oksidləşməsinin reaksiyası var. Bu da aldehid alınır. Bu da reaksiyada mis hidroksid alınmır. Deməli orada belə deyək də alınır, mis alınır. Deməli burada biz mis hidroksid dediyi üçün A variantı. Yəni burada baxın. Mis OH2 bir də natrium klorid. Natrium klorid alınır. Mürəkkəb efirlərə aid olan iri molekülü birləşmələri göstərir. Burada mürəkkəb efirlərə aid iri molekülü birləşmə təbii qaz polivinil xlorid lafsandır. Sonra 21-də nədir? Doymuş karbohidrogen alkin verilib. 2 mol üzərinə hidrogen qoyur. Bu keçir doymamış belə deyək də tam doymuş hala. Bu da alkinləri də tam doymuş hala gətirmək üçün biz bilirik ki 2 mol hidrogen lazımdır. Neçə dənə pi varsa biz bilirik ki alkinlərdə belə deyək də 2 pi rabitəsi var. Onları tam doymuş hala gətirmək üçün onların üzərinə həmişə biz 2 mol hidrogen yaxud da 2 mol brom qoyuruq da. Ona görə də burada bizim X maddəmiz karbonin hidrogen 2N plus 2'dir. Yəni orada pi yoxdur. Tam doymuş hala keçdi. X molekülünün atomlarının ümumi sayını istəyirsə N üstə 2 N getsə 3N plus 2. 3N plus 2-də baxırıq. C variantı. Deməli, temperaturun artması ilə reaksiyanın getmə müddəti 3 dəfə azalarsa kimyəvi reaksiyanın sürəti necə dəyişir? Deməli, temperaturu artırdıq, kimyəvi reaksiyanın sürəti belə artacaq da. Deməli, orada getmə müddəti qısalar, 3 dəfə azalır da. Qısalırsa kimyəvi reaksiya 3 dəfə azalanda 3 dəfə artır deyirik. 4 dəfə azalanda 4 dəfə artır deyirik. Ona görə burada 3 dəfə artır variantını getib götürürük. Bu Vantov qaydasıdır. Yəni bunu hesab getmədən də çözmək olur. 23-15 qram alkanın burada yanmasına 44 qram karbon oksid almışlar. Reaksiya neçə qram su alınır? Alkanın deməli bilmirik. Ona görə ümumi formulunu yazaq. 2N plus 2 üzərinə CO2 alınır. CO2N. Burada da oksigeni demədiyi üçün yəni 3N plus 1 bölünsün 2'dir də orada. Yəni yerləşdirə bilmədim. Üzərinə N plus 1. Burada da su. Bir də deyirəm, oksigenin əmsalı onları bilin. Bax, 3N plus 1 bölünsün 2'dir. İndi ona aid orada şərt vermədiyi üçün mən sadəcə yazmağa gərək duymadım, amma o mütləq yazılmalıdır. Siz yəni yazmalısınız. Alkanın tam yanmasına 44 qram ayrılıbsa, baxaq da onda bunların ümumi formulların üzərindən emerin tapaq. Bu 14N plus 2'dən 44N alınıb. Bir də 18 belə deyək, N plus 1 yazaq da bunu da. N plus 1 su alınıb burada. İndi nə deyir burada? Yenə burada 44N götürəndə, baxın uşaqlar, burada 44 götürəndə nə qədər alınır? Bunun kütləsi bilmirəm də nə qədər alınır. Sadəcə baxıram ki, burada 44'ü N-ə bölüb 44'ü alıb da. Yəni orada N-lər qısar gedir. Ona görə belə bir yazaq. 15 qramı daha doğrusu verib bizə. 15 qram verib. Deməli belə bir asılacaq yaza bilərik. 14N plus 2 bölünsün N bərabərdir 15N. Burada da yenə 14N üzərinə C2 bərabərdir. Daha doğrusu N'ini niyə yazdıq bura? Buna yine pozaq. Və bir də 15N. Burada 15N 14'dən çıxdan bir N bərabərdir 2. Deməli bu karbonumuzun ölməsi 2 imiş. Karbon 2, H6 imiş, etan imiş. İndi demir ki, burada suya keçəndə N1 belə H2O alınır. Deməli 2 ilə artırsaq, deməli reaksiyada 3 mol H2O alınır. 3 mol H2 da deməli 3'ü burada 18'ə 54 qram su deməkdir. Bax bunu buradan yazaq üstünə. 54 qram su. Deməli 54 qram suda N-i də onsuz da biz bilirik buradan 2'dir. 2'ni də yazdıq.
Deməli, burada yenə bunu pozdaq 2 mola görə yazsaq, bu 88-dir. 2 növrdə 44-də 88 elədi. 88-də mən 54 almışamsa, deməli 54-də nə qədər alaram? X, buradan da X-i tapsaq, 88 baxırıq 2 dəfə kiçilib, 54-dən 2 dəfə kiçilsə 27 qram su. Suyu soruşur, hə, 27 qram su alınır. Sonra nə baxaq? 23, 24-cü testə baxaq. Yine burada hansı reaksiyalarda keton alınır? Biz bilirik ki, birli spirtlərin oksidləşməsindən keton, daha doğrusu içli spirtlərin oksidləşməsindən keton, birli spirtlərin oksidləşməsindən aldehid alınır. Deməli, mis oksid üzərinə gəlsək, deməli, birli spirt bu uyğun getməlidir, çünki orada aldehid alacaq. Yenə bunun üzərinə gəlsək, birli spirt reaksiyada uyğun getmədi. Amma baxın, fikir verin, burada 1 nömrəli, 3 nömrəli reaksiya. Yəni mis oksid üstəki ikili spirt, mis ikili spirt mütləq burada keton alınacaq. Yenə də burada 2 də səhvdir. Çünki burada da birli spirtlərin oksidləşməsini aldehid alacaq. Ona görə variantımız burada 1, 3. Bunu kanalda da var. Aldehidlərin, ketonların quruluşunda buna aid burada çoxlu testləri var. 25-də nə deyir? Tənlik verilib. Sadəcə bir X, Y, Z bizdən çözməyimizi istəyir ki, hansı maddələr X, Y, Z-dir. Amma bu, deməli, uşaqlar, bunun üzərində də yazmaq olardı. Lap, burada biraz balaca görsən, lap, yenə də baxaq da. Bax, buradan 3 karbondan, belə deyək də, lap çözmək olar da. Deməli, burada karbonun yanında 3-dürsə, X-imiz bizim bərabərdir 3-dür. Yaxşı, onu oradan çözdük. İndi baxaq, suyu 4-2-8-sə, deməli, orada Y 8 götürə bilərik də burada. Bax, fikir verin. 4-ü vurdum 2-yə. Bax, burada 2-yə. Elə, deməli, Y də bərabərdir. 4-2-8-sə, deməli, burada 8-dir. İndi bir qaldı Z. Z maddəmdə, indi oksigenləri baxaq da, 3-ü vuraq, sağa baxırıq. 3CO2-nin tərkibində 6 oksigen burada, 4 oksigen 10. 10 oksigen elədisə 4-2-8-i burada, onda belə deyək, Z2 imiş də. Bax, fikir verin, 8-i buradadır oksigenlərin, 6-sı buradadır. Bu tərəfdə də üstünə gəldim 4, 10 elədi. Həmin bu, bax, bu 6, 4, 10 oksigen atomudur, 10 çıxdım, 4 O2-ni, bax, 8 dənəni elədi 2. Deməli, orada Z2 imiş, Z bərabərdir 2 imiş. İndi burada nə deyir də, burada bir molekulunda neçə atom varsa, onda deməli 2, 8, 3. 8 ilə 2-ni 10, 13 cavab. Cavabımız 13. Sonra keçdik. 44.8 litr azotdan neçə qram 60% nitrat turşusu almaq olar. Azotdan burada bunu 2 sxemlə bilirik də. Bir eyni, deməli, azotun amonyakın yanma tənliyidir, daha doğrusu yazaq. Tənliyi. Bax, bu NH3 üstünəcə O2 keçir, N2 üstəcə su. Sonra N2-ni niyə bu cür yazdıq? N2 O2 keçir 2NO-ya. 2NO da oksidləşir, keçir 2NO2-yə. Deməli, NO2 üzərinə gəldi, O2 üzərinə gəldi, su keçir 4 mol HNO2-yə. Gərək bunları uşaqlar siz əzbərləyəsiniz da, yaxud da ki, belə vəsaitlərdə bir sxem var da. Lap bunu əmsalaşdırmaq vaxtı aparacaq. 4 NH3 götürəndə 4 HNO3 alıram, lap başdan, çünki əmsalaşma keçsə. Bu da ixtisar gedəcək də 1 molun 1 mola nisbəti olacaq. Yəni, qısa bunu yazanda NH3 keçir nitrat turşusuna 1-in 1-ə nisbəti götürür. Yəni, 1 mol NH3 götürəndə 1 mol mütləq sonda məhsul alınır. Ya, bunun üzərindən gedək. Çünki nə deyir burada? Elə azotdan dediyi üçün bu sxemdən istifadə eləyək. Çünki tənlik yazıb əmsalaşdırmaq sizin çox vaxtınız. Sadəcə onu əzbərləmək lazımdır onu. Sonra baxaq da, onda NH3-dən deməli, azotdan deyirsə,
Baxaq da burada. Sadəcə onu orada. Digər burada, bəlkə o birisi deməli, o birisi sxemdə də səhv etmirəmsə. Bir dəqiqə burada baxaq. Onda elə bunun üzərindən gedək də. Laf olsa belə bir tənlik də var idi vəsaitlərdə. 1 moldan 4 HNO3 alaraq. Çünki bu azotun oksidləşir NO-ya, NO üstəgə. Bax bu sxemdən də yazmaq olar. NH3 keçir 1 mol nitrat turşusuna. Biz laf birincidən çıxaq yola. Zaten orada N2 dediği üçün, amonyak demir axı uşaqlar 44.8 dediği üçün bu ağlıma gəldi. İndi baxaq burada 22,4-dən, baxın 22,4 litrdən, N2-dən də burada mən alıram 4 vuraq 63. Yəni HNO3-ün emeri orada verib də yəqin 4 vuraq 63 alınır. Onda bəs 44.8-dən neçə alaram? Deməli, burada 2 dəfə artıbsa, 2 vuraq 63 eləyir. 3-də 4-ün 2 yazaq bir yadda, 4-də 6-ın 24, 252. Burada 252-ni 2-yə vururuq. 2-də 2-in 4, 2-də 5-in 0 yazaq bir yadda, 504. Demək, 44.8-dən 504 qram nitrat turşusu alacaq. Bu 504 qram nitrat turşusu da deyir ki, hər hansı bir məhlulun 60% təşkil edir də. Neçə qram məhlulun ümumi kütləsini istəyir bizdən. Onda bu 504 qram. Deməli 60% təşkil eləyirsə, ümumi məhlulun kütləsində 100% götürək də. Bilmirik x qram. Burada da yenə x-i çözsək, 60, 504 vurulsun 100. Yenə bunu kalkulatorda hesablayacağım. Çünki burada birbaşa yazmaq olur. 504 burada 100-ə 2 0 gəlir də yanına. Böldüm 60-a. Burada da deməli alınır 840 alındı. Baxaq görək azotun neçə qram 60% nitrat turşusu almaq olar. Hər hansı bir 840. Hani burada 840'dır. 44.8 litrdən demək bir də baxaq. 504, 250 çağıram. 504 alıram. O da bir hacim nitrat turşusu almaq olarsa. Bir dəqiqə dedim 2 dəfə artı 4-də 3-ün bir də baxaq 2, 4, 6, 252. 2 dəfə artırdım 504. Həm də geçsə səhv olmadı inşallah. Yazdıq. Sonra nə deyir 27-də? Normal halda tək elektronların sayı 500 verir. Sadəcə uşaqlar bunları bizim sadələri yaza bilərik də. Bax 1, 2, 3. Azot onsuz da paylayanda biz bilirik ki, bunun üsttəki elektronu var. Bax 1s2, 2s2, 2p3. Yəni bunun orbitallar üzrə paylayanda xarici elektron təbəqəsindəki tək elektronları soruşur da. Ona görə burada 3-ə getdi deməli deyil. Sonra gəldim 5 dənə tək elektronu burada olan alüminiumda 1-dir. 1-ə yazaq. A yazaq. İndi bir qaldı 2. Burada ya maqneziumu paylasaq, orada onun 2 tək elektronu, tək elektronu yoxdur. Bu variant kalsiumda da tək elektron yoxdur. Çünki kalsiumda 4s2 ilə qutarır. Bu cavab manqandır. Manqanı paylamalıyıq. Çünki bunu qəbulda yazanda analiz edib də vaxt ikisi olmasın sizə. Gərək bunları çox paylayasınız ki, burada tez yaza bilərsiniz. 1s2, 2s2, 2p6, 4s2. Bax bunu saydıq. 2, 8, 2, 10, 12. Demək 4s2 gəlir sonra 3. D, səhv 1s2, 2s2, 2p6. Bax, görün, mən də tələsidim, səhv elədim. Deməli, gəldi 3s2, 3p6. 3p6-dan sonra gəlir 4s2, 3d. Buradan da 5 səhv almadı. Baxaq, toplayaq. 8 elektron burada. 8, 16, 18, 2, 20, 25. Bax, 3d5-də, bax, uşaqlar, burada çəksək, D. 1, 2, 3, bax, 5 dənə tək elektron var. Paylasa 3D. Burada 5'e daha doğrusu gedir, onda 1'e gedir B. Bunu qarışdırmışıq.
3-ə gedir. Qarışıq yazdıq bunu, bir də pozaq uşaqlar. Düzgün çözək bunu. Apelsində yaşlı. Deməli, bir tək elektron olan alüminiumdur A variantı bura. 5 elektronu, tək elektronu olan B variantı bura. 3 tək elektron azot D-dir. Çünki bu tərəfə baxıb yazanda mən də çaşıram. Düzgün üstündə işləyək. 28-ci testdə nə deyir? Bizə kükürdün yanma tənliyi, karbonun yanma tənliyi verib. Kütlələr eyni götürülür. Birində 4000 istilik ayrılır, birində eyni ayrılır. Sadəcə burada bu eyni tapmaq tələb olunur. Bir də eyni, yəni reaksiya daxil olan kütləni. Deməli biz bu 4000-dən çözə bilərik də. Karbonun yanma tənliyini yazaq. Karbon keçdi CO2 nə qədər istilik ayrılır? 400 kJ. Bəs 400-dür. Deməli 12 qram yananda 400 ayrılırsa 4000-lə nə qədərdir? Deməli buradan 120-dir. Baxırıq ki 10 dəfə artıb. Bax bura. Bu da 10-dur və 120 tapdıq. 120 bu tapdığımız belə deyək də karbonun kütləsidir. N bərabərdir 120. İndi bunu gətirək kükürddə istifadə edirik də, kükürdün yanma tənliyində istifadə edək. Bax SO2-də də baxırıq ki 300 kilojul istilik ayrılır. Yenə kükürddə 32-yə baxırıq ki 300 ayrılıbsa nə qədər buradan kütlə tapmışdıq? 120. M-lərimiz 120. 120-dən x kilojul bilmirəm nə qədərdir. X-i tapaq buradan. Deməli 32. Çünki orada 32-nin artmağını görə bilmirik. Ona görə tənasübü yazmalıyıq. 120 vurulsun 300 bərabərdir. Deməli burada F-sar nəyə gedə bilər? Yazaq da kalkulyatorda. 300 vuraq 120 bölünsün 32. Bu da elədi 1125. 1125 kilojul. Bu 1125-də N-i tapdıq da. N-imiz 1125. Deməli N budur, N budur. Sadəcə 1-2-ni də hesablayır da. Biri belə yazdıq, 2-ni belə yazıb, sonra onun yazış qaydaları var da, onu inşallah 1 yazıb, sonra qiyməti qoyuruq, 2 yazıb, qiyməti yazırıq. Sonra 29-da nə deyir bizə? 29-da deməli 1 mol kalsium fosfit götürülüb, əlavə olunub qaba su. Deməli kalsium fosfit 3P2 üzərinəcə su. Bu da keçir kalsium OH hidroksidə. Bir də alınır burada fosfin qazı. Sonra da ayrılan X qazın həcmini istəyir bizdən. Burada da yenə əmsallaşmanı aparsaq, dəqiqəyə görə önəm verək əmsallaşmada. Deməli 2 fosfin 2-dirsə ora 2 ataq. Baxaq görə 2 də 3-ün 6, 6 2 8 eləsə burada kalsiyuma 3 ataq. 3 atdırsaq ola 2 6 6. Burada 6. Səhv etmədik. 6 da 2-nin 12. 2 6 yox, səhv olmadı. Burada ayrılan qazın həcmi 44.8-dir da. 2 vuraq bax bu. Bu 44.8-dir. Ayrılan qazın həcmi nə deyirsə litrlə qeyd etdik. Tənliyi yazdıq. Sonra və X qazın havada alınma reaksiya tənliyini yazın. Deməli biz də bu X qazımız baxırıq ki fosfindir. Yəni də bunu deməli bunun yanma tənliyini deyir. Alovlama bu öz-özünə havada alovlanıb yanır. P2O5 üzərinəcə su. Yazdıq bunu da. Bu da ikinci idi. 44.8-də deməli birinci idi. Sonra əmsallarla yazdıq. Əmsallarımızı da qoymuşuq. Sonra 30-cu sualda nə deyir? Burada deməli karbon 6,5CO natrium verib burada. Natrium benzoat deyək də. Bu bir əsaslı turşu natrium duzuydu. Deməli benzoat turşu natrium duzu deyək buna. Yazaq reaksiyanı. Daha doğrusu benzon laboratoriyada alınma üsuludur. Karbon 6H5CO natrium üzərinə gəldi. Natrium hidroksid. Bax elə bil ki, bax bunları hamısını götürürük, alınır. Natrium karbonat. Natrium karbonat. Bir də üzərində burada da bir də benzol alınır.
Benzol, karbon 6, H6. X maddəni buzlu suda saxlayırlar. Çünki benzol suda həll olmur. X maddəmiz deməli burada budur. Yazdıq. Sonra bizə nə istəyir? Baş verən reaksiya təminini yazdıq. Yaxşı, X molekulunda hibridləşmiş orbitalların sayı. Benzolu bax bu cür görsəsə, təpə nöqtə CH2, CH2, daha doğrusu CH biz deməli uzanmış sikli quruluşlu yazmırıq ki biz CH, baxırıq ki burada bütün karbon atomları sp2'dir. Bax hamısının üzərinə sp2. 6 dənə bizim burada sp2'miz var. Bu da eləyir 1 burada 2 topladım. 18 dənə hibridimiz var bizdə. Hibrid orbitalların sayı nə deyir də? 18 dənə hibridimiz. Bax elə bil ki baxın uşaqlar. 1 ilə bu 2-ni toplayırıq. Burada 1-dir. Bu sp2'dir. Bax bu ikisinin cəmi 3 elədi. 6-nı da 3-ə böləm 18. X molekulunda sigma rabitələrin sayı. Bax benzolda elə sigma rabitələrin sayı indekslərin cəmidir. Yəni bu 6 ilə 6-nı topdum. 12. 12 dənə bizim sigmamız var. Yaxud da bunu şəkildən də gördük. Bax karbon aşaralarında sigmalardır da hamısı. 6 dənə sigma, digər 6 dənə sigma da karbon-karbon arasındadır. Yəni 6 dənə, doğrusu buraya yaz, 6 dənə karbon-karbon sigmamız var. 6 dənə də karbon H. Bax bunların toplamı 12'dir. Yəni şəkildən də çözmək olur. Bir də bu qaydanı unutmayın. İnşallah qəbulda sizin işinizə yarayar. Bir siklo alkanlardan başqa, aromatik karbohidrogenlərdən başqa hər hansı ümumi formunun üzərində sigma rabitələrin sayını biz tapa bilərik. Məsələn, tutaq ki, bizə belə bir doymuş karbohidrogen ümumi formulu verib də. Bunu sigma rabitələrinin sayı indekslərin cəmindən bir vahid götürürük. Bu indekslərin cəmi 3 bölü 2 deyil, bir vahid götürdük. Doymuş karbohidrogenlərdə, yəni alkanlarda sigma cəmi sigmalar 3-ün birinə dair dediyim bu qaydaya bir də deyirəm. Arenlər, siklo alkanlar daxil deyil. Aromatik karbohidrogenlərdə də siklo alkanlarda da indekslərin cəmi götürülür. Tutaq ki, bizə verilib karbon 6, H6, bax sigma rabitələrin cəmi burada elə bir indekslər toplayıb da bir vahid çıxırıq. 12 götürürük. Məsələn, bir dənə də siklo alkan yazaq. Tutaq ki, yazaq karbon 6, H, 12. Bax burada da cəmi götürülür 18. Çünki siklo alkanlarda da karbonin, hidrogen 2-dir. Arenlərdə də bildirilir ki, karbonin 2-6-dır. Yəni bu belə deyim də, bax bu dediyim qayda bir də deyirəm arenlərə, aromatik karbohidrogenlərə, bir də siklik birləşmələrə, yəni sikloparafillər alkanlara aid deyil. Amma digər bu dediyim yuxarıda əvvəl dediyim qaydana hər hansı bir birləşməyə butinə, hər hansına tətbiq edirsiniz, edin aldehidə karbon durusuna düzgün çıxır da. Yəni orada sizin vaxtınız gedəcək. Yəni qəbulda qısa yollar demək lazımdır. Deməli birləşmələrdə sigma rabitələrin sayını tapmaq üçün burada atomların cəmini, indekslərdə atomların cəmini də deyə toplayırıq. Bir vahid kiçildirik. Məsələn, tutaq ki, aldehid yazırıq. Bax 2N oksigen. Burada neçə eləyir? 3N plus 1. Bax bir vahid də götürdük. Elədir 3N. Deməli aldehidlərdə sigma rabitələrin sayını tapılması 3N-dir. İnşallah işinizə yarayar. Çox sağ olun uşaqlar. Diqqətiniz üçün. Əgər izahımı bəyəndinizsə kanalıma abunə olun, bəyənməyi də unutmayın. Sizə də imtahanda uğurlar. İnşallah hamımız üçün yaxşı, xeyirli olar.